Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyanın xarici işlər naziri Sergey Lavrov, müdafiə naziri Sergey Şoygu və qurumlararası nümayəndə heyətini qəbul edərkən çəkilən fotolar sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Axaraz xəbər verir ki, fotolarda görüş zamanı yalnız Ermənistan bayrağı yer alıb. Sözü gedən görüntüyə görə sosial şəbəkələrin Rus segmenti Ermənistan hökumətini tənqid edib. Rəsmi görüşdə bayrağın olmaması təhqirdir. Erməni tərəfə ədəb naminə Rusiyanın masaüstü bayrağını belə qoymadı. Digər ölkələrin nümayəndə heyətləri gəldikdə belə hallar baş vermir, Telegram kanallarının birində yazılıb. Ermənistan mediası faktı göz yummağa çalışsa da, sosial şəbəkələrdə bayrağın qoyulmamasını erməni hökumətinin hörmətsizliyi kimi qələmə veriblər. Ermənistan bayrağının yanına Rusiyanın bayrağını da qoya bilərdilər. Rusiyanın müharibədə bizə etdiyi köməkdən sonra heç olmasa dostyan bunu etmək mümkün olardı. Hörmətli izləyicilər, düşmənlərimiz informasiya müharibəsində çox aktivdirlər. Kanalıma durmadan şikayətlər atırlar. Cəbhədə qazandığımız uğuru burada da davam etdirmək üçün videonu bəyənib paylaşıb Qarabağ Azərbaycandır yaza. Unutmayın ki, hər bir like informasiya müharibəsinin güllələridir. Azərbaycanın Ukraynadakı səfiri Elmira Axundovanın Svoboda Slova verilişini açıqlaması bir mənalı qarşılanmayıb. Axaraz xəbər verir ki, Elmira Axundovanın qələbəni yalnız Azərbaycanın özünün qazandığını deməsi hansısa, Türkiyə və ya Rusiyanın yardım etmədiyini bildirməsi sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Maraqlıdır ki, səfirin hansı Türkiyə və ya Rusiya ifadəsindən də Rusiya sözü çıxarılıb və bu ifadənin birbaşa Türkiyəyə aid edildiyi vurğulanmaqla onun ciddi siyasi yanlışlığa yol verdiyi hallandırılmaqdadır. Bəs əslində səfir verilişdə nə deyib? Biz çiçəklənən, daim inkişaf edən güclü ölkəyi və məhz birliyimiz sayəsində düşmənə qalib gəldik. Nə Türkiyə, nə də Rusiya bunu biz özümüz bacardıq, bizim ordumuz, bizim əsgərimiz. Türkiyə əlbəttə Azərbaycana misilsiz mənəvi siyasi dəstək göstərir və qardaş ölkənin bu siyasi dəstəyi olmasa həddən artıq böyük siyasi təzyiqlərin öhdəsindən gəlmək çətin olardı. Ancaq erməni siyasətçiləri və təbliğatçıları Türkiyənin bu savaşda hərbi baxımdan iştirakına, hətta türk komandosların birbaşa savaşa girdiyini iddia etməyə çalışır. Bu baxımdan nə Türkiyə, nə də Rusiya bunu biz özümüz bacardıq, bizim ordumuz, bizim əsgərimiz sözləri ilə Türkiyənin vətən müharibəmizdə hərbi iştirakının təqzib edilməsi isteyi anlaşılandı. Rusiya Federasiyasının prezidentinin mövqeyinə tamamilə şərikəm. O bəyan edib ki, bundan sonra Dağlıq Qarabağ münaqişəsi söz birləşməsinin daha eşitməyəcəyini ümid edib. Axaraz xəbər verir ki, bunu Prezident İlham Əliyev noyabrın 21-də Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovu qəbul edən zaman bildirib. Mən də bunu daha eşitməyəcəyimi ümid edirəm. Ümid edirəm ki, Dağlıq Qarabağ barədə danışanda yalnız inkişafla müharibənin nəticələrinin aradan qaldırılması və vaxtilə öz aralarında düşmənçilik etmiş ölkələrin barışması ilə bağlı xəbərlər eşidəcəyik dövlət başçısı vurğulayıb. Axaraz xəbər verir ki, bunu Prezident İlham Əliyev noyabrın 21-də Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovu qəbul edən zaman bildirib. Məhdud fiziki imkanlı şəxslər tərəfindən toxunmuş isti geyimlər hərbi hissəyə təhvil verilib. Redaktor Azın məlumatına görə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, bu münasibətlə keçirilən tədbirdə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev çıxış edərək avqustun 12-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisində 2020-2021-ci illərin payız-qış mövsümünə hazırlıb və qarşıda duran vəzifələrlə əlaqədar keçirilmiş müşavirədə verilmiş tapşırıqların icrasından bəhs edib. Bildirib ki, həmin tapşırıqlara əsasən hərbi hissələr üçün yün corabların toxunması işi davam etdirilib və bugün məhdud fiziki imkanlı şəxslər tərəfindən toxunmuş 2100 yün corab, 1200 yün boyunluq və 920 ədəd yün şərf əsgərlərimizə hədiyyə edilib. Türkiyə sözünün üstündə durdu. Türklər Azərbaycana əsgər göndərəcək və rəsmi Ankara bunu yaxın gələcəkdə edəcəyi ilə bağlı açıqlama verdi. Yeni Sabah az xəbər verir ki, bu sözləri hərbi ekspert Aleksey Leonkov Komsomolskaya Pravda nəşrinin açıqlamasında bildirib. O deyib ki, Türk sülh məramlılarının Azərbaycana yaxın vaxtlarda gələcəyi haqqında Türkiyənin müdafiə naziri Hulusi Akar danışsa da, Türk kontingentinin tam olaraq hara gedəcəyi barədə bir söz deməyib. Sülh məramlılar üçün asan olmayacaq şərtçi vurğulayıb ki, Türkiyə Dağlıq Qarabağdakı münaqişənin ilk günlərindən Azərbaycana texnika hərbi siyasi və mənəvi cəhətdən yaxından kömək edib. Amma noyabrın 10-da atəşkəs imzalanandan sonra Türkiyə özünü kənarda hiss etdi. Rus sülh məramlıları olan ilk təyyarələr Dağlıq Qarabağa yola düşən kimi Ankara getdikcə daha israrlı elan etməyə başladı. Biz də orada olacağıq. Əvvəlcə Moskva buna belə reaksiya verdi, özümüz bacararıq.
Ancaq Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın yenidən israrlı açıqlamasını gördük. Azərbaycan da öz növbəsində buna qarşı deyildi. Nəticədə Qarabağdakı Ateşkəsə Nəzarət Mərkəzinə dair bir memorandum imzalandı. Beləliklə, Rusiya və Türkiyə Monitoring Mərkəzi vasitəsilə birlikdə çalışmaq məcburiyyətində olacaq. Razılaşmalarda və memorandumda ortaq sülh məramlardan danışılmasa da Erdoğan Qarabağa qoşun göndərilməsi barədə tələsik bir fərman imzaladı. Noyabrın 17-sində Türkiyə parlamenti də bu fərmanı sürətlə təsdiqlədi. Son sənəddə deyilir, Türk sülh məramlı kontingenti bir il müddətinə Qarabağda ola bilər. Hərbi ekspert Aleksey Liankov onu da bildirib ki, türklər çox güman ki, Şuşa şəhərinə girəcəklər. Türk ordusunun hissələrinin bu şəhərdə olması gözlənilib. Sayı Rus sülh məramları ilə müqayisə edilə bilər 2000 nəfər. Bəlkə də 2 dəfə çoxdur. Silah məsələsinə gəldikdə isə onu unutmayaq ki, Azərbaycan çox sayda türk texnikasına sahibdir. Tanklar, zirehli texnika və hətta raket sistemləri. Beləliklə, qoşunların Qarabağa gətirilməsi sürətlə aparılacaq, sadəcə Qarabağda onsuz da gizli olanları qanuniləşdirəcəklər. Ekspert əlavə edib ki, türklər həqiqətən Şuşaya qoşun gətirirsə, Suriyada birgə patrol xidməti dövründə olduğu kimi təxminən eyni format əldə olunacaq. Onun sözlərinə görə Türkiyə və Qərb qüvvələri Rusiyanın vasitəçiliyi ilə sülh sazişinin bağlanmasını bəyənməyiblər. Bu səbəbdən mütəxəssisin fikrincə bu atəşkəsi gözdən salmaq üçün hər cür cəhd ediləcək. Aleksey Liankov ərazidə təxribatların olması ehtimalından da danışıb. Bəzi mənbələrə görə Azərbaycan ordusu tərəfində vuruşan 2500 muzlunun taliyi hələ də məlum deyil. Bəli, təxminən 500 nəfərin öldüyü barədə informasiyalar var. Bəzilərinin isə Türkiyəyə döndüyü deyilir. Təxminən 1500 nəfərin isə bölgədə qalacağı barədə məlumatlar da var. İkincisi, Qarabağdakı müharibənin nəticələri ilə barışmayan erməni qüvvələri də var. Onlar partizan müharibəsi vəd ediblər. Beləliklə, sülh məramlarımızı çətin anlar gözləyir. Bugün Başnazir Əli Əsədovun sədrliyi ilə keçirilən operativ qərargahın Respublika müşavirəsində maskalardan istifadə ilə bağlı məsələlər də müzakirə edilib. Yeni Avaz.com-un məlumatına əsasən qərara alınıb ki, yoluxmanın xüsusilə yüksək olduğu və sərt karantin rejiminin tətbiq edildiyi rayon və şəhərlər əsas götürülməklə bütün ölkə ərazisində maskalardan istifadə ilə bağlı yeni qaydalar da daxil olmaqla rejimin bütün tələblərinə nəzarət gücləndirilsin, maarifçilik işi genişləndirilsin. Qeyd edək ki, bugün Əsədovun sədrliyi ilə operativ qərargahın Respublika müşavirəsi keçirilib. Müşavirədə operativ qərargahın üzvləri ilə yanaşı 68 rayon və şəhərin icra hakimiyyəti başçıları, din və ditixanin yerli şöbələrinin rəisləri, rayon və şəhər prokurorları, səhiyyə şöbələrinin və sanitar-epidemioloji stansiyalarının rəhbərləri iştirak ediblər.